Hafiz Bey, salam, hər vaxtınız xeyir. Salam. 3-cü animafilm Beynəlxalq Animasiya Festivalına xoş gəldiniz. Çox sağ olun. Çox sağ olun ki, gəldiniz bu çətin vaxtlarında. Amma ona baxmayaraq biz festivalımızı təşkil edirik. Bu il daha çox uşaqlara diqqət vermək istəyirik. Marifləndirici animasiya workshopları, təlimləri, hətta teatr təlimlərimiz olur bu il. Ona görə çox ümidliyik və bu məqamda mən demək istəyərdim ki, bu il hətta sizə, sizin milli animasiyaya verdiyiniz töhfələrə görə biz Qızıl Qayıq adlı mükafatımızı vermək istəyirik. Bununla bağlı mən sizə təşəkkür edirəm. Bütün sizin işlərinizə görə, sizin filmləriniz Kirpi Balası və Alma, Talada Ev, Meşəyə İnsan Gəlir, Dıngıl Sazım Dıngıl və digər başqa gözəl filmləriniz mənim ən sevdiyim filmlərdir, demək olar ki. Bununla bağlı mən sizə öz adımdan təşəkkürümü bildirirəm. Çox sağ olun. Və bu animasiya mövzusuna mən istərdim ki, sizə bir az da geniş söhbət edim, çünki bu vacib mövzudur ölkəmiz üçün, uşaqlarımız üçün. Amma ilk öncə mən istərdim ki, sizdən başlayaq. Mən istərdim ki, siz öz uşaqlığından, animasiya kinosu ilə ilk tanışlığından danışasınız, sonra bu sənətə necə gəlmişsiniz, harada oxumusunuz və ilk filmi hansı olub, hansı ki onun üzərində çalışmışsınız və yəni bu sizin animasiya sayəsində ilkin sizin adımlarınız haqqında işitmək istərdim. Uşaqlıq məsələsi belədir ki, mənim uşaqlığım kətdə keçib. O vaxtı nə internet vardı, nə televizor, o televizor da yox idi. Sonradan əmələ gəldi. Ancaq radio vardı. Animasiya filmi uşaq vaxtı baxmamışam, olmayıb o vaxtlar. Yəni, 50-ci illərə təsadüf edir. Şəhərə gələndən sonra, Bakıya gələndən sonra, yəni 10-lüyü qutarıb Bakıya gələndən sonra animasiya filmi gördüm, baxdım. Amma ona qədər animasiya haqqında mənim təsəvvürüm yox idi. 58-ci ildə orta məktəbi bitirib gəldim Bakıya. Müxtəlif səbəblərə görə nəsə sənədlərimi verə bilmədim institutda, qaldı. Sonra mühasibli kursuna girdim. Bir illik kolxoz mühasibliyi kursuna. 3 il kolxozda mühasibatda işləmişəm. Yəni, mənim işləmədiyim yer qalmayıb. Mühasibatda işləmişəm, fəhlə işləmişəm tikintidə, zavodda fəhlə işləmişəm. Mədəniyyət evində bədii rəhbər işləmişəm. Yəni ki, sonra kinostudiyada keçmişəm. Yəni, müəyyən sahələrdə işləmişəm. Bu həmi, necə deyərlər, çətin məsələdir. Eyni zamanda da, necə deyim, o bərkimək üçün, həyatda öz yeri tapmaq üçün, o, necə deyərlər, lazımlı bir işdir. İnstitutu qutardım 68-ci ildə. Bədir yəpər işləyirdim Badamlar qəsəbəsində. Gəldim kinostudiyaya. Demək, məni qapıdan buraxmadılar. Hara gedirsən, dedim ki, işə girmək istəyirəm. Neçənci il idi? 68. 68-ci sentyabrında. Kinostudiyanın direktoru, SSR xalq artisti Adil İskəndorov idi. Çox gözəl insan idi. Yəni, müəyyən adamlarla, necə deyərlər, münasibəti o qədər yaxşı deyirdi, amma gənclərə çox böyük hörməti vardı. Getdim İskəndarovun yanına, Adil müəllimin. Zəhmli adam idi, bilirsiniz. Adam onun yanına girəndə özünü itirirdi. Mən cavan oğlan, belə, durdum qapıda. Dedi, qada gəl, qada deyirdi, qada gəl. Getdim, əyləş, oturdum. Nə istəyirsən? Rejissor olmaq istəyirsən, mənə deyir. Deyirəm, yox, Adil müəllim, bəs nə olmaq istəyirsən? Dedim, nə iş varsa verin, işləyərəm. Xoşuna gəldi bu nəsə. Bəs sən
Niye medeniyet evinden çıkırsan, bədii rəhbər işləyirsən, yaxşı işlədir. Dedim ki, maaşı azdır. E, ne olsun deyir maaşı azdır. Qoy atom sənə pul göndersin. Dedim, atam yoxdur. Haddim bətti. Ha? Dedi, yaxşı anam göndersin. Dedim, anam da yoxdur. Ha? Belə bir tərəf dedi, e, de, mən də yetiməm. Ədil müəllim deyir, mən də deyir yetiməm. Ha? Yaxşı, zəng elədi kadrlar şöbəsinə. Məni çağırdı. Deyir ki, bir təzə film başlamışıq. Yeni film başlamışıq. Animasiya filmi. O vaxtı multiplikasiya filmi deyirdilər də. Gedib orada işləyərsən, dedim işləyərəm. Çağırdı kadrlar şöbəsi. Dedi bu oğlanı ora göndər. Məni göndərdilər animasiya, demək multiplikasiya sexi idi o vaxtı, multiplikasiya sexinə. Göndərdilər Ağanağının yanına. Ağanağı rejissor idi. Ağanağı Azərbaycanda multiplikasiyanın demək ikinci dəfə yaranmasının banisidir, açığı da. Çox xoşu gəlmir onu deməyə həməşə. Amma həməşə mən demişim. Ağanağının xasiyyəti çox ağır idi, həddindən artıq. Heç kimdən yola getmirdi. Necə deyərlər, hamını acılayırdı. Xasiyyət idi, Allah belə xasiyyət vermişdi ona. Amma damma olmaz. O, Azərbaycanda multiplikasiya filminin yaradısı ikinci dəfə, banisi. Yaranmasının banisi idi. Mən demək, əmrimi verdilər multiplikasiya direktor kartina. Filmin direktoru. Üstündən 15 gün keçdi. Mən də İncəsənət Üniversitesində kinodan, biz kino keçmirdik ki. Heç başım çıxmır kino nədir. Yavaş yavaş mən işi öyrəndim. Yani ilk önce siz o Cırtan üzerinde direktor kimi işlediniz ve o direktor vəzifesi neden ibarət idi? Direktor, bilirsiniz, mən biraz gec gelmiştim. Mən avqust ayında, avqust deyirəm, sentyabr ayında geldim filme. Film başlamışdı haradasa ilin əvvəllərində. Müəyyən işler görülmüşdü, tipajlar, filanlar. Hətta çəkiliş də başlamışdı. Demək o filmin quruluşçu rəssamı vardı, çox gözəl rəssam idi. Rəhmətə gedib, Allah rəhmət eləsin. Elçin Aslanov. Araları yox idi Ağanağı ilə. Ağanağı hamilə vuruşurdu da. Vuruşmadığı adam qalmamışdı. Moskvadan 3 nəfər gətirmişdi. Demək bir rejissor assistenti gətirmişdi. Bir animator gətirmişdi. Bir də quruluşçu rəssam gətirmişdi. Onun fikri vardı ki, o quruluşçu rəssamı Elçin Aslanovun yerinə, Elçin Aslanovunu işdən çıxarsın, demək onu qovsun. O, a qardaş, bu sən cırtdanı çəkirsən. Bu Rus, Azərbaycanın mədəniyyətin, incəsənətin, bilmir axı. Nəsə, yaxşı ki, o qalmışdı, yaxşı ki, Elçin Aslanov axıra kimi o filmini bitirib də, faktiki o quruluşçu rəssamı olub. Bilirsiniz, sonra konflikt əmələ gəldi, Xitruku gətirdi. Demək, müəyyən məsələlərdə Elçinlə razı döyürdü Ağanağı. Nə bilim, bu günəş belə olmamalıdır. Nə bilim, bu, nə bilim, cürbəcürdə bəhanələr filan xoşu gəlmirdi müəyyən şeylərdən. Amma çox gözəl açığı. Elçin Aslan o çox savadlı rəssam idi. Gözəl tipajı eləmişdi, çox gözəl, həddindən artıq. Yəni, belə necə deyim, xalça stilində. Demək, konflikt get-gedə şişdi, Xitruku çağırdı. Xitruk gəldi Moskvadan. Baxdı Elçinin tipajlarına, Raskadrovka falan. Dedi, Ağanağ, çox gözəl, çox gözəl tipajlardır. Xalça stilində, gözəl rəssamdır, talantlı rəssamdır. Sən niyə onunla yola getmirsən? Heç nə demədi, dedi ki, mən bəyənirəm bunun işlərin. Çıxdı getdi. Yenə də Ağanağı oturmadı yerində. Rəhmətlik Adil İskəndarov hamını yığdı. Bütün kollektivi. Eyni zamanda o Moskvadan gələn 3 nəfəri də. Hamını yığdı kabinetinə. Bir-bir hamıdan xəbər alır. Siz Ağanağın işindən razısınız. Siz Ağanağın işindən razısınız. Hamı bir-bir öz fikrini dedi. Məndən xəbər almadı. Dedi, sən təzəsən, səndən xəbər almıram. Çox yaxşı kişi idi. Həmişə mənə deyirdi,
ne sana lazım olsa, işin düşse gel yanıma. Yani çok güzel kişiydi. Allah rahmet eylesin. Ben bu işten sonra siz rejissör asistanlığına geçtiniz. Zafer Kölemsoy. Yok, ben evvel demek direktör kartını işleyirdim. Demek film kurtarandan sonra Yalçın Efendiyev senedli film çekirdi. Adı da Azerbaycan, Azerbaycan tam metrajlı senedli film. Cahangir Zeynalov o filmdə rejissor asistenti işləyirdi. Cahangir getdi Moskvada instituta girdi. Məni Yalçın götürdü filmə rejissor asistenti. Orada mən rejissor asistenti işlədim. Ondan sonra bir başka film vardı. İki hissəli, iki cast. İki hissəli çörək filmi Zaur Məhərrəmov çəkirdi. Sənədli film. O filmdə işlədim rejissor asistenti. Sonra o film kurtarandan sonra keçdim multiplikasiya. Mirza Rəfiyev kukla filmi çəkirdi. Çakkaloğlu Çakkal. Ha. Mirza Rəfiyev çox gözəl bir sujet eləmişdi əvvəlcə. Qəşəng sujet eləmişdi. Direktora göstermişdi. Hardasa olardı bir 100 metre təxminən. Çok güzel sujetdi de, əla. Edik Abdullayev de quruluşçu rəssam. Çok təəssüflər olsun ki, film çok zayıf oldu. Mən orada rejissor asistent işledim. Həddindən artıq, necə, kuklalar özleri hazırlamışdılar. Keyfiyyətsiz kuklalar idi. O filmdə bir, demək, 30 metrəli bir panorama var, 30 metrelik. O panorama əladır. Demek filmin operatoru Əli Hüseyn idi. Allah rahmet eylesin, rahmet eylesin. Çok güzel operator idi, ama çok tembel operator idi. Həddindən artıq. Gəlmirdi, dişe gəlirdi. Mesela düzüb qoşurdu səhnəni, yaratdı səhnəni falan. Səhər tezdən gəlib çəkəcək. Deyirdi, səhər tezdən gəlib çəkəcək. Səhər tezdən gəlirdi, ay yox, bu gülü belə eləmək lazımdır, bunu belə eləmək lazımdır. Təzədən başlayırdı səhnəni qurmağa. Yenə səhərdən axşama səhnəni qururdu, sabah gəlib çəkəcək. Belə iş olmaz axı. Mənə nə deyirdi? Hafiz, bu filmi bir təhər verək, bir təhər çəkib verək, sonra təzədən çəkəcək. Deyirəm, Əli Hüseyn müəllim, yani, filmi bir dəfə çəkək, sonra sizə kim icazə verər ki, bu filmi iki dəfə çəkək? Hafiz bəy, bəs sizin fikrinizcə, nədən Azərbaycan kinostudiyasında bu filmdən sonra heç bir kukla filmi stop motion çəkilmədi? Hansı səbəbdən? Elə ona görə çəkilmədi ki, film, necə deyərlər, bərbat vəziyyətdə çəkildi, pis vəziyyətdə. Demək, Sayuzun ekrana qabül eləmədilər, Ümumiyyətli ekrana qabül eləmədilər. Üçüncü kateqoriya aldı. Ona görə da kukla filmi çəkilmədi. Lazım idi ki, onların səhvi nədir? Kuklaları Moskvada elətdirsinlər. Vagif Beybutov. Moskvadan da multiplikator çağırsa, heç olmasa bir nəfər. Düzdür, bizdən də vardı. Rauf Dadaşov rəhmətlik, Vagif Məmmədov, Vahid Talıbov mesela, kömək eləyərdilər. Amma heç olmasa bir nəfər Moskvadan gərək çağırıydılar. Və ola bilsin ki, o film alınardı. Amma kuklalar bərbat vəziyyətdə, bilirsiniz. Axıra yaxın mən deyim də, qalırdıq rejissor Rəfiyev. Bir də mən, heç kim, bir də operator idi. Operator da Əli Hüseyn gəlmirdi, asistenti çəkirdi filmə. Bir təhər qutardıq filmi. Digər Ümumi İttifaq ekranına götürmədilər. Ona görə də kukla filmi çəkilmədi, heç kim çəkmədi. Hafiz bir bəs, başqa bir sual verim. Bu ilk filminiz, səhv etməmsə, Dıngıl Sazım Dıngıl idi, Məsud Banahi ilə birlikdə. Bəs o Məsud Banahinin hansı rolu var idi və onunla ümumiyyətlə işləmək necə idi və... Günlərin bir günü redaktor məni çağırdı, adın Dıngıl Sazım Dıngıl qoymuşdular. Və məni çağırdı, dedi ki, Hafiz, bu senarini Maksudla bərabər çəkəcəksən. Ya, belə qaldım mühətlər. Birdən-birə heç söz-söhbət hələ yox idi belə. Birdən çıxdı. Maksud özü getdi, direktorla danışmışdı. Ki, belə redaktorla danışmışdı. Filmi verdilər mənə. Direktor mənə dedi. Dedi ki,
Mən sənə durub, necə deyərlər, təklikdə film verə bilmərəm. Çünki sən kinematograf institutunu qutarmamışsan. Mədəniyyət institutunu qutarmışsan. O, ona görə də bir nəfərlə gərək işləyəsən ki, sonradan özünü tək çəkəcəksən. Maksud açıq heç qarışmadı. Düzdür, mən senaryo yazdım, verdim Maksuda. Senaryoya baxdı, rejissor senaryosu falan. Dedi, hə, yaxşıdır. Həmi Maksud rejissor mənlə bir yerdə. Eyni zamanda quruluşçu rəssam Elçinlə bir yerdə. Elçinə quruluşçu rəssam demək, verdilər, mənə də rejissor işi verdilər. Çəkdik filmi. Maksud o vaxtı Almaniyadaydı. Getmişdi Almanya. Filmi qutardım. 15 gün Maksudu gözlədim. Maksud gəlsin Almaniyadan. Sonra filmi təhvil verək direktora. Maksud gəldi 15 gündən sonra. Apar getdi, təhvil verdiyi filmi. Ondan sonra mənə demək, müstəqil olaraq film verdilər. Kirpi bağlası almaz və s. Bu kirpi bağlası almaz sırf uşaqlar üçün çəkilib. Də necə deyirlər? Filmlər var ki, məsələn, fəlsəfi, məsələn, tutaq ki, Narişdinin filmləri. Tamam, başqa səbkidədir. Açığı da. Məsələn, mən çox xoşuma gəlir ki, mən yalan olmasın, bəlkə bir 15 dəfə Disney filminə baxmışam. Bu Maquli deyirlər, bizdə sayısımız film çəkin Maquli. Disney filmi Cəngəllik kitabı adlanır. Bilmirəm, görmüşsünüz, görməmişsiniz. Dört, bəlkə də 10 dəfə baxmışam. Yenə də baxmaq istəyirəm. Bilirsiniz, mən bu indi film çəkənlərə deyirəm. Məsələn, çox arzu eləmişəm mən deyilə film çəkəm. Əlbəttə ki, o həmi o səviyyə çox çətindir çatma, aydın məsələdir. O kollektiv yığmaq çətindir, açıqı. Obrazlar var, bilirsiniz. Hələ, demək, Rusca onu dublyaj eləyiblər. Rusca dublyaj eləyir, məsələn, o şirin dublyajını görürsən. Elə danışır ki, elə bilir şir özüdür. Adam bilir məhətdə. Bizimkilər, məsələn, dublyaj eləyirlər multiplikasiya filmlərin. Hətta uşaqlar üçün göstərirlər Azərbaycan dilinə. Adam baxmaq istəmir. Valla. Elə olmaz, qardaş. Hafiz Bey, siz həm də məşhur Meşə İnsan Gəlir filminin rejissorusunuz. Meşə İnsan Gəlir filminin rejissorusunuz. Bəs o filmin mövzusu hardan siz götürdünüz, ümumiyyətlə hardan bəhrəndəyiz və o film haqda ətraflı danışa bilərsiniz? Bilirsən, mən açıq deyim də, mən həməşə belə xoşum gəlirdi ki, qurdalayım bu senarini. Mən az film çəkmişəm. Hər filmi götürmək istəmirdim. Sinari zəifdi götürmürəm. İşsiz qalırdım da. Elə vaxt olub 4 il işsiz qalmışam. Elə vaxt olub 3 il işsiz qalmışam. Çəkməmişəm film. Sinari xoşuma gəlməyib. Məcbur eləyirdilər. Deyirdim, əkişi, xoşuma gəlmirdi. Amma rejissor vardı. Məndən sonra rejissorluğa başlayan flankəs adını demirəm. 12 dənə film çəkib. Mən cəmi 6 dənə film çəkmişəm. Hansı ki, mən ondan bir 6-7 il qabaq başlamışam rejissorluğa. İndi hərənin bir, necə deyərlər, öz yaradıcılıq ideyası, fikri var. Amma o həqiqətdir ki, sizin hər bir filminiz keyfiyyətlidir. Yəni, indiyə kimi izləyirik. Hafiz Bey, sizcə o Meşə İnsan Gəlir filminiz niyə bu qədər popülyar oldu? Valla, nə bilim. Açığı, məsələn, o filmə bəziləri baxdı, dedilər, əşi, bu nə filmdir, nə bilim, nə filan. Yaxşı filmdir, zəif filmdir, plakatdır, film plakat, lab olsun film plakat. Populyarlıq bəlkə də ona görədir, mən bütün filmlərdə ya əvvəldən verirlər titri, ya axırda verirlər titri. Mən orada filmi ortasından vermişəm. Başlayır film, sonra mətri titri gedir. Bəlkə ona görə də, məsələn, ona görə məni tanıdılar. Ondan sonra, məsələn, ona görə, məsələn, bu flankəsin filmidir, nə bilim. Mən demək olmaz ki, məsələn, çox gözəl filmdir. Açıqı mən sizə deyim də. Bizim Azərbaycan filmindən söhbəti gedir. Yəni, azan film, indiki azan film. Çox, bir-iki filmin adını çəkmək olar, yaxşı film. Yəni ki, ortaya çıxartmaq olar. Onun biri Tıq-tıq xanımdır. Maksud Pənahanın filmi.
Biri də Frəngiz Qurbanovanın filmidir. Ana mağaza çıxıb. Gərək ki, o mamana deyir o, ana mağaza çıxıb. Hə. Yəni ki, yaxşı filmlərdir, açığı. Ondan qalanları belə filmdir də, necə deyirlər, mənim film. İndi xoşuna gələn də var, xoşuna gəlməyən. Həməşə mən qurdalayırdım senarini. İki dəfə mənim, demək, iki filmimdə. Demək, biri hansı film idi? Bilmirəm, yadımda deyir. İki filmin senarını qaytardılar. Demək, filmin rejissor senarisi yazırdı. Qutardı senarını, yazdı, qutardı, təhvil verirdi. Red Collegia baxırdı, xoşuna gəlirdi, xoşuna gəlmirdi. Məsələn, bəyənirdilər, senarını bəyənmirdilər. İki dəfə mənim senarımı geri qaytardılar, üstünə xəz çəkdilər. Niyə? Ona görə ki, mən tam dəyişdirmişdim senarını. Sən deyir, nə edəmsən? Bu, məsələn, Sabir Rüstəm xanının senarisindən heç nə qalmayıb, baxı. Adı deyirəm, nə olsun Sabir Rüstəm xanının? Film var da, yəni, mən belə istəyirəm çəkəm də. Hafiz bir sonra bu texniki baxımından kinostudiyada daha çox qurama texnikasında filmlər çəkilirdi. Perekladka ona rus dilində. Perekladka, hə. Bəs siz daha çox o cizgi texnikaya üstünlük tuturdunuz da? Bəli. Həm də orada multiplandan istifadə edirsiniz. Yəni, bu daha çətin yolla getmək, bu istək hardan gəlir? Mən açığı deyim də, mən həməşə, mən demək, hərə bir, demək, o yaradıcılıq yolunda bir yol seçir də, məsələn. Kimisi belə primitiv üsulla, məsələn, elə filmlər var da, məsələn, nədir bu, palyaklar çəkiblər, dodik, bolik, dinəmli, yolik, bolik, nəzə belə, elə. Hərənin bir şey xoşuna gəlir. Bizdə rəhmətlik Piriyev Tahir vardı, elə şeylər xoşuna gəlirdi, elə filmlər. Mənim əksinə, Disney filmləri xoşuma gəlir, o stildə. Və çox təsirlər olsun ki, o elə filmlər mən çəkə bilmirdim. Həmi o, məsələn, o Disney-in talantı məndə yoxdur, açıqı da. Bu bir, ikincisi də ki, o kollektivdə yox idi. Böyük rəssam, necə deyirlər, qrupu yox idi. Məsələn, Disney o Bembini çəkəndə, Bembi filmin, multiplikatorları Afrika göndərib, geçsin orada heyvanların, məsələn, hərəkətinə, zadına baxsın. Ondan sonra fonlar yağlı boya ilə çəkilib, təsəvvür edirsiniz, yağlı boya ilə. Əlbəttə ki, biz o elə bir şey eləyə bilməzdik, belə deyim. Və çalışırdım da, o yarısını siyomka var deyə. O yarısını siyomka mən niyə eləyirdim? Mən istəyirdim ki, məsələn, Disney filminə baxırsan, baxırsan qabaq plan, arxa plan, o bir stil belə. Görünür də belə, necə deyərlər də. Lap arxada, məsələn, nəyə belə. Onu alınmırdı məndə. Niyə məndə alınmırdı? Bu mənim işim deyirdi. Məsələn, rejissor eləmir ki, bunu quruluşçu rəssam, fonafana, fikirlər filanlar. Alınmırdı. Ona görə çalışdım, o meşəyə insan gəlir. Orada çox plan var, 5 yoxsa 6, çox dəl. Həmən orada mən bəzən 4, bəzən 5 yarus eləyirdim. O da alınmadı. Niyə? Ona görə ki, sonra da mən başa düşdüm. Ki, orada işıq qoymaq lazım, işıqı. İşıqı düz qoy. Bizim operatorımız Tonya Karatinskaya. Öyle savaddır, operator dördü də, aydın məsələdir. O işıqı qoymaq lazım. Kənardan, məsələn, baby zat qoymaq lazım idi ki, o effekt alınsın. Alınmadı. Baxmayaraq ki, məsələn, 4 yarus eləyirdim, 5 yarus eləyirdim, baxırdın, elə bilir, heç bir şey yoxdur. Yəni, o kadrın dərinliyi, məsələn, yox idi. İndi bir təhər necə deyərlər? Amma sizə deyim, məncə siz biraz həmişə çətin yolla getmək sevirdiniz, sonra o bəzi eksperiment eləyirdiniz bu Total animasiya ilə o Talada F filmində. Bu, yeganə Azərbaycan animasiyası harada ki, bu Total animasiya var, səhv etmirəmsə. Bu ideya haradan gəldi? Bilirsiniz, bizim o hörmətli dostumuz. Həm də tamaşçıların deyərsiniz, Total animasiya nədir? Niyə bu dərəcədə çətin bir prosesdir? Elə çətin prosesdir. Məsələ nədədir? Bilirsiniz, mənim o gözəl dostum, qəşəy dostum, Tişinka. O, siz yazdığınız kitabda yazır ki, Hafiz multiplikatorlara demək imkan vermirdi, yəni sıxışdırırdı multiplikatorları. Başdan ayağa yalandı.
Vallahi baştan ayağa yalandı. Bu bir, ikincisi multiplikatorla mən nəyə sıxışdırmalıyam? Niyə imkan verməməliyəm? Mən istəyirəm mənim işim yaxşı alınsın da. Elə deyə yox. Məsələn, Meşiyə insan gəlir filmində. Orada demək bir səhnə vardı. Onu Bəhmana 4 dəfə elətdirdim. Orada doğuşan o nədir, yaşıllığı belə aralayır, belə baxır, gülümsünür belə. 4 dəfə elədim. Ay Hafiz dedi, mən daha yoruldum, axı nə qədər eləyərlər. Dedim, ay Bəhmən, alın burada. Axırda alındı nəsə. Yəni, niyə sıxışdırırdım? İstəyirdim, yaxşı alınsın da. Söhbət ondan gedir. Mən multiplikatorları sıxışdırmırdım. Əksinə. O ki, qaldı ki, o sinarları mən dəyişdirirdim açığı. Ola bilər mənim o biraz günahımdır. Məsələn, Sabir Rüstəm Xanlı, mən onunla Meşiyə insan gəlir, daş, taladayıb. Üç sinar çəkmişəm də. Hamısını dəyişdirmişəm. Yəni ki, baxırdı, özü narazı olmurdu, razı olurdu. Demirdi ki, o niyə dəyişdirmişsən? O axırda o Talada Ev, o Talada Ev filmi Ezop'un bir piritçası var, Ezop'un. Çöl sıçanı ilə ev sıçanı, bilmirəm, onu oxumusan, oxumamısan. O, onun əsasında yazılıb. Onu kim yazmışdı? Bizim asistent. Yazdı, verdi mənə ki, Hafiz. Belə senaryo yazmadı, bir vərəqdə belə yazmışdı ki, gör, xoşuma gəlir, oxudum, xoşuma gəldi. Getdim redaktora, dedim ki, belə-belə də bir... Yo, nə danışırsan, rejissor asistenti gedib şey yazır, nədir, senaryo yazacaq. O vaxt icazə vermirdilər, açıqı çox ciddidir bu məsələ. Sabirə dedim ki, Sabir, belə-belə bir demək, fikri var. O senaryo sən yaz gəna. Amma deyirəm, o ideyanı verib filan kəs. Dedi, hə, nə olar ki? Mən qaranları alıb verərəm ona yarısın. Alaram. Sabir, demək, Rüstəm xanlı oldu senaryo müəllifi. Da bilmirəm, qaranları aldı, verdi, vermədi. Onu mən açıq bilmirəm. Nəsə, Sabir Rüstəm xanlı demək, həmən o senaryo yazdı. Sonra mən orasım, sonra onu lap dəyişdirdim. Tamam. Və Red Kalle'ye gəldi, oxudu. Nə danışırsan, bu senaryo? Yox, olmaz, götürmədilər. Tamam, dəyişdirmişdim, tamam. Mənə belə gəlir ki, həmən o senaryonu, dəyişdirdiyim senaryo daha yaxşı idi və onu demək, dedim, evi təmir eləyəndə evdəkilər onu atdı mənim arxivimi, filanımı, eyni zaman senaryolarımı, hekayələrimi hamısını atdılar zibil qutusuna. Fikirləşdilər, daha biz pensiyaya çıxıb lazım olacaq. Bizim kitabımıza bu lazım olardı, bu cür materiallar. Hafiz Bey, olar, sizə iki dənə çox vacib sual verim. Bəli. Və bununla biz yavaş-yavaş bitirək. Birinci sual, Azərbaycan animasiyasında sizin hesab etdiyiniz pozitif, bir dənə pozitif şey, yəni biz nəyə nail ola bildik və hansı yaxşı, gözəl işlər görə bildik, bir pozitif şey. İkinci sualım odur ki, bizim Azərbaycan animasiyası niyə krizistədir, niyə pis vəziyyətdədir, onun inkişafı üçün nələr eləmək lazımdır və siz bəlkə hər hansı bir cavanlara bir yolu göstərəsiniz ki, məsəl üçün, biz də sizə qulaq asıb bu cür müəyyən bir seçimlər eləcəyik. Yəni, bu barədə istərdim ki, bu iki suala cavab verin. Pozitiv deyirəm də, mən demək, o iki filmin adını çəkdiyim, pozitiv. Pozitiv budur ki, animasiya yarandı Azərbaycanda. Ən pozitiv budur. Yəni ki, buna qədər ağanağıya biz minnətdar o ki, o, necə deyək, çox çətin məsələdir. Yox yerdən bir şey eləyəsən. Yəni, ağanağının təşkilatçılığı nəticəsində əmələ gəldi bu. O, bilirsiniz, tank kimi bir adam idi. Təşkilatçı idi bu. Qapıdan qovurdum, pəncərdən girirdi. Pəncərdən qovurdum, doğrudan, belə adam idi. Onun demək sayəsində multiplikasiya yarandı Azərbaycanda, animasiya. Yoxsa, bu ola bilər yaranardı haçansa. Məsələn, bəlkə Maqsud gələndən sonra, bəlkə
Arif gələndən sonra kimsə. Amma ağanağı yarattı da bunu. Hı. O ki qaldı, o pozitiv deyirəm də, o ağanağının demək, o pozitiv odur ki, ağanağı bu sahəni yarattı. Dişi ilə, dırnağı ilə o qapını döyə-döyə, bu qapını döyə-döyə, açığı, qapı. Oradan qovurdular, buradan girirdi. Buradan qovurdular, oradan girirdi. Ağanağın hesabına yarandı, açığı. Bu belə. İkincisi də ki, Azərbaycanın multiplikasiyanın krizis məsələsi. Bilirsiniz, biz hələ qalmışıq Sovet hökumətinin şinelində. Qardaş, Amerikada, ya Fransada, ya nə bilim, Yaponiyada vardasa, məyər Mədəniyyət Naziri məşğul olur bu işlərinə, yox. Prezident aparatı məşğul olur bu işlərinə, yox. Müxtəlif təşkilatlar var, nə bilim, şirkətlər var. Pul qoyurlar, pul götürürlər. Bir film var, Disney film çəkib. Gərək ki, qar qızdı, hansıdır, yadımda dövür, nəsə. Demək, o filmə 80 milyon pul qoyublar, 80 milyon dollar pul xəşdiyiblər filmə. 1 milyard dollar gəlir verib film, 1 milyard dollar. Düşürüz. Bəs hazırki vəziyyətdə sizcə hansı adımlar atılmalıdır ki, bu dəyişsin? İndi da, indi biz açığı yenə deyirəm, hələ ki, Sovet hökumətinin şinelindən çıxmamışıq. Məsələn, hamı cümur prezident aparatına, hökumət bizə pul versin. Sayuz, rəssamlar ittifaqı, kinematoqlar ittifaqı, nəm yazıcılar, obirlər, hamısı cümur pul ver, pul ver. Qardaş, xaricdə bir şey yoxdur. Əgər sən keçmirsənsə, sosialist sistemin atmışsansə, keçmirsən kapitalist sisteminə, elə şey yoxdur orada. Hər özü pulun qazanır da, o, nə bilim, elmi tədqiqat institutu mənə pul ver. A, kişi get ki, işi gör. Vaksin ilə, nə bilim, nə ilə pul qazandı, dərman hazırlı, nə hazırlı, nə bilim, nə ilə pulu qazan. Yəni ki, hələ biz o keçmiş, yəni biz keçmiş o, necə deyim sizə, yuxulardayıq, hələ ayılmamış o yuxudan, açığı. O ki, qaldı multiplikasiyanın krizis məsələsinə, əgər bizim o, necə deyərlər, qanun qayda ilə götürsük, Sovet hökumətinin vaxtında sayız multifilm, indi bilmirəm, eləyir, eləmir. Hər 10 ildən bir, nə bilim, 7 ildən bir özləri üçün kurslar təşkil edirdilər. Multiplikator kursu. Yaxşı multiplikatorlar keçirdi rejissor olurdu, yəni talantlı multiplikatorlar. Onların yerinə adam lazımdı axı. Kurslar təşkil edirdilər, demək, multiplikator kursu. Oradan professor da çıxırdı, demək, multiplikator da çıxırdı. Biz də ora bir neçə nəfər göndərirdik, demək. Raufu Vahidi, Vaqifi göndərmişdik. Sonra Kiyevdə təşkil elədilər kurs, sonra qızları göndərmişdik, 3 nəfər qızları göndərmişdik. Təşkil edirdilər, kadr hazırlayırdılar özlərinə. Bizdə mən 1-2 dənə filmə baxmışam bizim filmlərdə. Hərəkət var, hoppanır, düşür, nə bilim, gedir. Obraz yoxdur, heç bir şey, bomboş. Bir-iki film, çox filmə yox, bir-ikisinə baxmışam. Onsa da çox film çəkmirlər ki, ildə bir dənə, iki dənə, onu da çəksələr. Bilirsiniz, baxmaq lazımdır. Xitrqun filminə, Narşdinin filminə. Bu, klasikadır da, bilirsiniz, öyrənmək lazımdır. Disneydən çox şey öyrənmək lazımdır. Deyəl gələn ki, nə bilim, hər özün, necə deyərlər, professor hesab eləyir, mən hamdan yaxşıyam. Bizdə bir rejissor vardı, adını çəkmirəm, rəhmətə gedib, Allah rəhmət eləsin. Gedirdik Piraz Apisə. Məsələn, filmi Piraz Apis eləyirdi. Piraz Apisdən sonra kollektiv baxırdı filmə. Deyirdi ki, nə deyirdi? Deyirdi ki, heç kiməsini deməsin. Mən bilirəm, film əladır. Akşi, qardaş, tənqid olmalıdır. Tənqid açığı, inkişafın açarıdır. Tənqid olmayan yerdə açığı, inkişaf yoxdur.